Haber verdiğimiz kimi Lider Magazin programı yeniden efire kaydı. Big Az haber verir ki, verilişin müxbiri Aytac Bayramzade tanınmış rəqqasə Fatimə Fətəliyev ilə müsahibə edib. Fatimə şəxsi həyatı ilə bağlı qalmaqallı açıqlamalar verib. Həyatımdan kitab yazsam, gərək onu əlində dəsmalla oxusunlar. Nağala bənzər kitabım var. Tam xoşbət deyiləm. O zaman olardım ki, oturardım, pul oradan buradan gələrdi. Vaxt olub ki, 40-a yaxın dərman içib özümü öldürmək istəmişəm. Rəfiqəmin anası olmasaydı, indi ölmüşdüm. Səbəbi isə sevgi olub. Onu sevdiyimə görə peşman deyiləm. Allah o sevgidən mənə gözəl oğlan bəxş edib. Qeyd edək ki, Fatimə Fətəliyevə ikinci dəfə Xəyal adlı şəxslə ailə qurub. Cütlüyün bu nigahdan Hüseyn adlı oğlan övladı, rəqqasənin birinci evliliyindən isə Aydan adlı qızı var.